Mətbuatda dərc edilən məlumatlardan da aydın olur ki, Azərbaycan Beynəlxalq Bankın rəhbərliyi, indiki rəhbərliyindən gedir söhbət, Abbas İbrahimovdan. 2023-cü ildə 18 milyon 436 min manat gəlir əldə edib. Bir ilə 18 milyon 436 min manat gəlir əldə edib. Bu 2022-ci illə nisbətdə 19,6% və yaxud da belə deyək 3 milyon 19 min manat daha çoxdur. Yəni 2022-ci illə nisbətdə 2023-cü ildə bunların əlavə 3 milyondan yuxarı, yəni 3 milyon 20 minə yaxın əlavə gəlirləri olur. Belə ki 2022-ci ildə bankın rəhbərliyinin gəlirləri dostlar, bankın rəhbərliyinin gəlirləri 15 milyon 417 min manat təşkil edib. Necədir sizincə? Bankdan qeyd edilib ki, bu ödəniş bankın idarə heyəti üzvlərinə, baş direktorlara, departament rəhbərlərinə, acil sahə rəhbərlərinə, sədr müşavirlərinə, audit komitəsinin üzvlərinə ödənilən ümumi məbləğdir. Bunların sahibi siz nə qədərdir dostlar? Cəmi cümlətəni 54 nəfər. 54 nəfər. 54 nəfərin xərclədiyi pul 15 milyon 417 min manatdır 2022-ci ildə. 2023-cü ildə daha da artacaqdır. Qeyd edək ki, bankın idarə heyəti sədri Abbas İbrahimovla birlikdə, deməli, bankın idarə heyəti sədr Abbas İbrahimovla birlikdə 7 nəfərdən ibarətdir. Yəni baş direktorlarının sayı isə cəmi 4-dür. Təxmini hesablamalara görə 2023-cü ildə bank rəhbərliyində təmsil olan hər bir şəxsin orta illik gəliri 341 min manat təşkil edir. 2022-ci il üzrə bu rəqəm 308 min manat idi. Yəni 50 nəfər üzrə, ha dostlar. Əlbəttə ki, bank rəhbərliyində 54 nəfərin hamısının maaşı eyni deyil və vəzifə rangına uyğun olaraq dəyişir. Məsələn, həmin 54 nəfərin içində olan sədr müşavir ilə sədrin özünün maaşı arasında çox böyük bir fərq var. Deməli, ortalama 341 min manatdırsa, bankın idarə heyətindəki 7 nəfərin və 4 baş direktorun gəliri təxminən 500 min manat civarındadır. Bəlkə də daha da çoxdur. Azərbaycan kimi kifayət qədər ciddi sosial problemləri, işğaldan azad edilən ərazilərin abadlaşdırılması kimi qlobal xəstləri, nəhayət minimum əmək haqqı 345 manat, yəni illik gəliri cəmi 4140 manat olan bir ölkədə Dövlət Bankının rəhbərliyində oturanların az qala yarım milyon gəlir əldə etməsi qəribə, hətta israfçılıq kimi görünür. Bu, zaten cəmiyyətdə əhalinin gəlir səviyyəsinə görə təbəqələşmənin daha da dərinləşməsidir. Yeri gəlmişkən, bu günlərdə Azərbaycan Beynəlxalq Bankının reklam xidmətlərindən çəkdiyi xərclərə nəzər yetirək. Məlum olmuşdu ki, Azərbaycan Beynəlxalq Bankı 2023-cü ildə reklama 10 milyon manata yaxın vəsait xərcləyib. Bu, 2022-ci ilə nisbətdə 52,7% və yaxud da 3 milyon 396 min manat çoxdur. Bankın cəmi xərcləri isə 314,1 milyon manat təşkil edib ki, bu da 2022-ci ilə nisbətdə 25,6% çoxdur. Yəni, xərclər ilbəil artır. Yəni, bir ölkənin sıravi bir vətəndaşının illik gəliri 4140 manat olduğu halda dövlətə ziyan vurmadan, ha, həmin vətəndaş dövlətə zərər vurmur. Əksinə, işlədiyi müddətdə dövlətin sosial müdafiə fondundan tutmuş, yol fondundan tutmuş, nə bilim, həmkarlar ittifaqından tutmuş, hər kəsə pul ödəyibdir bu adam. Hər kəsə pul ödəyib. Amma bunun illik gəliri 4140 manatdır. Heç bir iş görmədən dövlətə bu qədər zərər vuran
bir bankın tək bir direktorunun və yaxud da direktorun deməyək biz, direktora zaten 500 mindən yuxarıdır. Sıradan bir 54 nəfərdən biri, əməkdaşlardan birinin, departament rəhbərlərindən birinin illik gəliri isə 341 min manatdır dostlar. 341 min manat. Fikir verin ha. Yenə də cəhənnəm heç olmasa vətəndaş 41 min manat alsaydı il ərzində deyərdi ki, cəhənnəm 41 min manat alır. Amma vətəndaş cəmi il ərzində 4140 manat pul alır. 4140. Bu isə 341 min manat alır. Həm 341 manat alır, həm dövlətə ziyan vurur, həm dövlətin büdcəsini xərcləyir, nə bilim, həm bunu, həm hər şeyi bunlar eləyirlər. Amma sıradan olan Azərbaycan vətəndaşı isə acıma suduma durub yalnız şüşənin arxasından çörəyi kababın belə o şəkilinə belə vuraraq ağzına qoyur. Və yaxud da dönərin.